Rusiyalı məşhur jurnalist TASS İnformasiya Agentliyinin əməkdaşı Mikhail Gusman Türkiyə prezidenti Recep Tayyip Erdoğan haqqında film çəkib. Həmin ekran əsəri də Moskvada təqdimat mərasimi keçirilib. Film "Hökumət formulu" adlı silsilə televiziya verlişləri çərçivəsində çəkilib. Tədbirdə Rusiya xarici işlər nazirinin müavini Alexander Gurushko, Azərbaycanın Rusiyadakı səfiri Polad Bülbüloğlu, bir sıra ölkələrin səfirləri iştirak ediblər. Türkiyənin Moskvadakı səfiri Mehmet Samsar qeyd edib ki, ölkəsi Rusiya ilə bütün sahələrdə münasibətləri möhkəmləndirməkdə qərarlıdır. O həmçinin eləcəb Tayip Ərdoğanın Daha ədalətli dünya mümkündür kitabını təqdim edib. Ərdoğanla müsahibə üçün 4 dəfə, bir neçə dəfə isə müsahibədən kənar görüşdüyünü deyən Qusman Türkiyəni belə bir dahi lideri olduğu üçün xoşbaxt ölkə adlandırıb. Müəllif onda deyib ki, film 24 dəqiqə davam edir. Lakin prezident Ərdoğanın Heydran doğran siyasi tərcüməi halı çox seriallı filmə layiqdir.